Biz demek Ukrayna'dan gelmişiz, burada boşalmışız. Boşalandan sonra dedi alındı ki, burada müharibə şəraitinə görə qalmışıq burada. Gedənməmişik. Yol olmayıb getməmişik. Qalmışıq, bizə də xəbərdarlıq eləməyiblər. Budur. Maşınların zayafqası, məktub yazmışıq Nəqliyyat Nazirliyinə. Buraya yazmışıq. Nəqliyyat Nazirliyinə ofis gəlib, amma buradan gəlməyibdi. Bura haradır, onu deyim. Burada ki, gömürü idarəsi. Dövlət gömürü idarəsi, bəli. Bura yazmışıq. İndi də ki, biz çıxmaq istəyirik ölkədən. Vizya görə qalmışdıq, vizya da açılır, şükür Allah, inşallah çıxacaq. İndi də bizə deyirlər ki, $720 bir də 200 manat ödəmə ödəməliyik. Nə üçün? Nə üçün, onu biz də bilmirik. Buradan bax, buradan deyiblər, bu otaqdan, idarədən, gömürü idarəsindən. Buradan dedilər ki, bu işə biz baxmırıq, ödəmə ödəyəsiniz, ya da gedin dedi, Ukraynayan səfirinə, orada dedi, probleminizi eşə dedin. Biz də getdik, onlar da bizə deyir ki, hə, yəni ki, gözlüyün kömür eləyəcək belə elə qalmışıq, biz gedə bilmirik. Azərbaycan-Ukrayna və Ukrayna-Azərbaycan arasında yük daşıma ilə məşğul olan tır sürücülərinin ölkədən çıxması üçün onlardan ödəniş tələb edilməsinə dair şikayəti ilə bağlı Dövlət Gömrük Komitəsi açıqlama verib. Stat, həmin nəqliyyat vasitələrinə hər hansı cərimə tətbiq edilməyib. Ancaq mövcud qanunvericiliyə müvafiq olaraq yük nəqliyyat vasitələri yol vergilərinə cəlb olunub. Belə ki, Azərbaycan Respublikasının Vergi Məcəlləsinin 210-cu maddəsinə əsasən Azərbaycan Respublikasının ərazisinə daxil olan və Azərbaycan Respublikasının ərazisini tərk edən zaman xarici dövlətlərin avtonəqliyyat vasitələri yol vergisinin vergi tutma obyektidir. Bu məcəlləyə əsasən yük avtomobilləri Azərbaycan Respublikasının ərazisində qaldığı müddətdən oxların sayından və avtonəqliyyat vasitəsinin yüklə birlikdə ümumi çəkisindən Azərbaycan Respublikası ərazisində qət edilən məsafədən təhlükəli yüklərin daşınmasından asılı olaraq yol vergisinə və dövlət rüsumu haqqında Azərbaycan Respublikasının qanununun 24-cü maddəsinə əsasən Azərbaycan Respublikası ərazisində beynəlxalq avtomobil daşımalarını tənzimləyən icazənin verilməsi üçün dövlət rüsumuna cəlb edilir. Bununla yanaşı, beynəlxalq avtomobil əlaqələri haqqında iki tərəfli sazişlərə əsasən xarici dövlətlərə məxsus yük nəqliyyat vasitələri müvafiq kvota çərçivəsində mübadilə edilmiş icazə blankları ilə ölkə ərazisinə daxil olduqda və ya tərk etdikdə həmin sazişdə yol vergisindən azad olma nəzərdə tutulduğu halda, yol vergisindən tutulmadığı halda yalnız dövlət rüsumundan azad olunurlar. 1 iyul 1999-cu il tarixli Azərbaycan Respublikası Hökuməti və Ukrayna Nazirlər Kabineti arasında bağlanmış beynəlxalq avtomobil nəqliyyatı haqqında sazişə əsasən yük nəqliyyat vasitələri qarşılıqlı əsasda kvota çərçivəsində mübadilə edilmiş icazə blankları ilə yol vergisindən azad olunurlar. Əlavə olaraq bildirik ki, Azərbaycan Respublikası Vergi Məcəlləsinin 211.1.1.5-ci maddəsinə əsasən Azərbaycan Respublikası ilə xarici dövlətlər arasında qüvvədə olan beynəlxalq avtomobil əlaqələri haqqında hökumətlərarası sazişlərə əsasən kvotalar çərçivəsində mübadilə edilmiş icazə blankları ilə Azərbaycan Respublikasının ərazisinə daxil olan xarici dövlətlərdə qeydiyyatda olan avtonəqliyyat vasitələri üçün yol vergisi ödəmələrində azad olmalar nəzərdə tutulduğu hallarda daxil olduqları andan 30 gün sonra ölkədə əlavə qaldıqları müddətdən asılı olaraq bu məcəllərin 211.1.1.2-ci və 211.1.1.3-cü maddələrinə uyğun olaraq yol vergisinə cəlb edilirlər. Həmin yük nəqliyyat vasitələri qanunvericilikdə nəzərdə tutulan müddətdə ölkə ərazisini tərk etmədikləri üçün yol vergilərinə cəlb olunublar. Onu da qeyd edək ki, Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi öz fəaliyyətini qüvvədə olan qanunvericiliyə və beynəlxalq sazişlərə uyğun olaraq həyata keçirən mərkəzi icra hakimiyyəti orqanıdır. Statın sonu.